Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Milli Məclisin bugün keçirilən iclasında pasportlar haqqında qanuna dəyişiklik layihəsi müzakirəyə çıxarılıb və səs verməyə çıxarılan qanun layihəsi qəbul edilib. Pasportlar haqqında qanuna edilən dəyişikliyə əsasən, Xarici İşlər Nazirliyi tərəfindən öz vəzifələrini icra etməyə başladıqdan ən geci 15 gün keçənədək Azərbaycanın birinci vitse-prezidentinə və vitse-prezidentlərinə diplomatik pasport veriləcək və bu pasportlar ömürlük olacaq. Birinci vitse-prezidentə və vitse-prezidentlərə verilən ömürlük diplomatik pasportlar Milli Məclisin deputatlarını da yaman həvəsləndirib. Belə ki, bugün keçirilən iclasda onlar da ömürlük diplomatik pasport tələb ediblər. Deputat Sabir Rüstəmxanlı deyib ki, dünyanın bir çox ölkəsində diplomatik pasportlar ömürlük verilir. Azərbaycanda isə millət vəkillərinə diplomatik pasportlar ancaq seçildikləri müddət ərzində verilir. Deputatlıq müddətləri bitdikdən sonra onların diplomatik pasportları əllərindən alınır. O təklif edib ki, deputatlara da ömürlük diplomatik pasport verilsin. Hətta bundan əvvəl deputat seçilən şəxslərə də diplomatik pasportları geri qaytarılsın. Bir çox deputat Sabir Rüstəmxanlının bu təklifini dəstəkləyib. Deputat Məlahət İbrahim qızı da deyib ki, müəyyən limiti nəzərə alaraq bu cür diplomatik pasportlar vermək olar. Milli Məclisin sədrinin birinci müavini, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri. Deputat Əli Hüseynli məsələyə münasibət bildirərək deyib ki, bu qanun bir çox ölkədə olduğu kimi eyni zamanda bir çox ölkədə də yoxdur. Daha sonra o əlavə edib ki, əgər bütün millət vəkilləri bu məsələni qaldırarsa, komitədə müzakirəyə çıxarıla bilər. Spiker Sahibə Qafarova isə deyib ki, artıq bir neçə deputat məsələni qaldırıb və bu məsələni nəzərə almaq, müzakirəyə çıxarmaq mümkündür. Bugün həmçinin Milli Məclisdə Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi haqqında qanuna dəyişiklik layihəsi üçüncü oxunuşda müzakirəyə çıxarılıb və qəbul edilib. Qərar əsasən vətəndaşa verilən şəxsiyyət vəsiqəsində onun foto şəkli yerləşdiriləcək, lakin şəxsi imzası göstərilməyəcək. Eyni zamanda 5 yaşadək olan vətəndaşa verilən şəxsiyyət vəsiqəsi vətəndaşın 5 yaşı tamam olana dək, 5 yaşı tamam olmuş vətəndaşa verilən şəxsiyyət vəsiqəsi isə vətəndaşın 15 yaşı tamam olana dək etibarlı olacaq. Prezident İlham Əliyev sosial müavinətləri məbləğinin artırılması haqqında 29 avqust 2013-cü il tarixli fərmanına da dəyişiklik edib. Yeni fərmana əsasən gələn ildən Azərbaycanda yaşa görə müavinət 130 manatdan 180 manata, birinci dərəcə əliliyə görə müavinət 150 manatdan 220 manata, ikinci dərəcə əliliyə görə müavinət 130 manatdan 180 manata, üçüncü dərəcə əliliyə görə müavinət isə 110 manatdan 120 manata. Çatdırılacaq. Sağlamlıq imkanları məhdud 18 yaşadək uşaqlara müavinət 150 manatdan 200 manata, ailə başçısını itirdiyinə görə müavinət 80 manatdan 100 manata, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət 100 manatdan 120 manata, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət 100 manatdan 120 manata, 1 yaşına dək uşağı olan az təminatlı ailələri müavinət 55 manatdan 70 manata, övladlığa götürülən uşağa görə müavinət 160 manatdan 200 manata, övladlığa götürülən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa görə müavinət 480 manatdan 600 manata, uşağın anadan olmasına görə müavinət 200 manatdan 300 manata, dəfn üçün müavinət isə 300 manatdan 350 manata qaldırılıb.
Президент İlham Əliyev Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikası Təhsil Nazirliyinin strukturunun təsdiq edilməsi haqda 2010-cu il 27 dekabr tarixli 1251 nömrəli və Azərbaycan Respublikası Təhsil Nazirliyinin strukturunun təkmilləşdirilməsi haqda 2014-cü il 24 iyul tarixli 664 nömrəli sərəncamlarında dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Sərəncama əsasən Təhsil Nazirliyinin rayon təhsil idarələri ləğv ediləcək və yeni region təhsil idarələri yaradılacaq. Azərbaycan Prezidenti İlham Əliyev dövlət məktəbə qədər təhsil sistemində idarə etmənin təkmilləşdirilməsi haqda sərəncam imzalayıb. Dövlət məktəbə qədər təhsil sistemində idarə etmənin təkmilləşdirilməsi, uşaqların məktəbə qədər təhsillə əhatə dairəsinin genişləndirilməsi və məktəbə qədər təhsilin keyfiyyətinin artırılması məqsədi ilə yerli icra hakimiyyəti orqanlarının tabeliyində olan dövlət məktəbə qədər təhsil müəssisələri Azərbaycan Respublikası Təhsil Nazirliyinin tabeliyinə verilib. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll edəcək. Xatırladaq ki, məktəbə qədər təhsil müəssisələri 2011-ci ildən yerli icra hakimiyyəti orqanlarının tabeliyində idi. Milli Məclisin bugün keçirilən plenar iclasında müzakirəyə çıxarılan bir digər məsələ də turizm haqda qanun olub. Müzakirələr zamanı deputat Qüdrət Həsənquliyev maraqlı təklif irəli sürüb, o deyib ki, Qarabağda, Zəngəzurda kazinoların açılmasına icazə verilməlidir. Əgər kazinolar açılarsa, bununla turist cəlb etmək olar. O, eyni zamanda Nərgin adasında da buna icazə verilməsini təklif edib. Deputat deyib ki, turist axınını cəlb etmək üçün xidmət sahəsində fəaliyyət təkmilləşdirilməlidir. Həsənquliyevin fikrincə, bu qiymətlərlə nə xaricilər Azərbaycana gələcək, nə də daxili turizm inkişaf edəcək. O deyib ki, qiymətlər yüksək olacağı təqdirdə insanlar evlərində oturub bozbaş yeməyə üstünlük verəcəklər. Xatırladaq ki, qazinoların fəaliyyəti 90-cı ildə mərhum prezident Heydər Əliyevin göstərişi ilə dayandırılmışdı. Və sonda sabaha olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabrın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağışlı olacaq. Səhər tədricən kəsiləcək, gündüz yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi gündüz şimal-qərb küləyi ilə əvəz olunacaq, arabir isə güclənəcək. Havanın temperaturu gecə 6-8, gündüz 9-11, Bakıda gecə 6-8, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında hava arabir yağıntılı olacaq, dağlıq rayonlarda isə qar yağacağı ehtimalı var. Arabir duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 2-7, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şıraqda, gündüz 2-7 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.